Bakıda qardaş bacısını bıçaqlayıb, hadisə Xətai rayon Naximov küçəsində qeydə alınıb. Belə ki, həmin küçədə kirayə qalan 1993-cü il təvəllüdlü Əhmədov Əfsanə qısqanclıq zəminində qardaş tərəfindən bıçaqlanıb. Əhmədov Əfsanə təcili tibbi yardım briqadası tərəfindən Sabunçu rayon 3 saylı şəhər kliniki xəstəxanasına çatdırılıb. Bədənində çox saylı kəsilmiş, deşilmiş yaralar var. Zərər çəkmişin qardaşı Xətai rayon polis idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı araşdırmalar aparılır.